Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində əsas prospekt yolunun lap yaxınlığında gördüyünüz kimi yeni təmirdən çıxmış, gözəl dizayna malik, həyət evləri satışa çıxıbdır. Həqiqət sizlər gördüyünüz kimi qarşı tərəfdə 3 mərtəbəli tipdə evlər, digərlər isə 1-ci mərtəbəsində əlavə köməkçi otaqlardır, maşın üçün qarajdır. Hörmətli izləyicilər, ilk öncə evlərin qiymətlərini sizə Başınızın nəzərinizə çatdıraq, gördüyünüz kimi bax bu qarşı tərəfdəki evlər təəlifsizdir. Bax bu evlər 129 min manatla satışa çıxıbdır. Arxa hissəsində e, sağda, sol hissədə gördüyünüz kimi bax bu arxadakı evlər 125 min manatla satışa çıxıb, digər yenə bu evlər 125 min manatına satışa çıxıbdır və lap arxadakı evlər isə 120 min manatla satışa çıxıbdır. Evlərimiz 5 və 6 otaqdan ibarətdir. Gördüyünüz kimi hər bir mərtəbəsi manalet betondur və birinci mərtəbədə gördüyünüz kimi maşın üçün qarajdır, əlavə köməkçi otaqlardır. Hörmətli izləcilər, evlərin yerləşdiyi ərazi çox əlverişlidir. Bir yerdədir mərkəzi prospekt yoluna yaxınlığındadır. Evlət ticarət mərkəzinin məşrutut laq yaxınlığında yerləşir. Evlərimiz tam cüt daşla tikilibdir. Dəyərli izləcilər, indisə vaxt itirmədən keçək evlərin baxımdan və tanzidə görə bilərsiniz. Hörmətli izləcilər, gördüyünüz kimi 120 min manatlıq evnəsizə tanış edirik. Gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz 2 sot 20 kvadrat torpaqda tikilib. Sənədləri qaydasındadır, sənədi qutçadır tam mükəffətdir. Qarşı tərəfdən hündür bir zicirləmsi var. İlk öncə zicləminəslər tanış edək. Gördüyünüz kimi həyətinə 2-3 maşın tam rahat çəkib yerləşir. Bu evimizin qiymətini nəzərinizə çatdıraq. Evimiz 120 min manata deyil. Hörmətli izgiclər. Evimiz mərtəbə arası manalet betondur və riger kolonla tikilibdir. İndi biz sizin evin birinci mərtəbəsi ilə tanış edək. Gördüyünüz kimi evin girişi ləkanı aqna daşlar üzrənibdi. Dəyərli zəncirlər, bax bu gördüyünüz evin hündür bir zəncirsidir. İstərsiz buranı gözəl bir tirnaj ozağı kimi də istifadəyə verə bilərsiniz və ya üçün mətbəx kimi də istifadəyə vermək olar. Və əlavə artıq əşyalarınızı yığa biləcək belə bir yerdir. Gördüyünüz kimi çox səliqəli, çox möhtəşəmdir. Bəlkə qarşı tərəfdən gördüyümüz ki, bu kolonlar və rigerlən tikilib evlər tam cüt daşla tikilibdir. Hörmətli izləyicilər, bax belə bir geniş zircəmlisi var, hündür. İndi isə vaxt itirmədən keçəyəm evin daxili mənzərəsinə. Tam iş edək. Buyuruq düzə bilərsiz gördüyümüz kimi plakanımız ağlaydış var üzrəmdir. Evlərin ölçüləri, otaqların ölçüləri həqiqətən kifayət qədər genişdir. Çox mükəmməl bir evdir. Qarşı tərəfdəki evləri də sizə yenə də təqdim edirik. Gördüyünüz kimi həqiqətən çox əlverişli yerdə yerləşir. İndi isə keçək evin daxili əraziləri ilə tanış edək. Buyudub istəyə bilərsiniz. Hörmətli izləcilər, gördüyünüz kimi evin giriş dəhlizində həqiqətən çox möhtəşəm bir evdir. Dəhlizin girişindən sağda burda bizim qonaq otağımız yerləşir. Otaqları kifayət qədər genişdir, işıqlı otaqları var. Ev 22-ci səthə yalnız zamanı keyfiyyətli materiallardan istifadə olunub gördüyünüz bu qonaq otağıdır, tavanıdır. Hörmətçilər yenə nəzərinizə çatdıraq ki, evin döşəməsi 1 və 2-ci iki, mərtəbənin arası monolit betondur, evlər tam riger kolonla tikilibdir. Qarşı tərəfdə burada mətbəxdir, yenə də bundan əlavə bir köməkçi otaqdır. Hörmətçilər bunun layihəsində sizə nəzərinizə çatdıraq ki, bax burada belə bir eee quhna studiya kimi yaradıblar. Layihəsində quhna studiya kimi yerləşdirilib. Gördüyünüz kimi istəsəniz bu arxı qan tərəfdən ara hissəni bağlayıb əlavə burdadır. Yataq otağı kimi də istifadə edə bilərsiniz. Hal-hazırda burada gördüyünüz kimi belə bir quhna studiyasıdır. Mətbəxi də diriş belə bir mətbəxi var. Ölçüsü iki var, deməkdir. İkinci mərtəbəyə qalxaq. Kirəkanımızdır, gördüyünüz kimi kirəkanımız meşə materialından yığılıbdır. Bu kirəkan betonla tökülüb priz mərhələdə yerləşən hamam otağımızdır salon döşəməsi istəpulmayılıb və monolitar mətamal bunu. Dəhlizlərdə indi isə qalxaq ikinci mərtəbiyə, otaqlarla sizləri tanış edək, buyuru biz deyə bilərsiz. Gördüyünüz kimi ikinci mərtəbənin dəhlizindəyik. Burada qarşı tərəfdə geniş və işıqlı yataq otağımız yerləşir. Burda qayıdolu sin yenə nəzərə altsın. Evin pəncərələri şəbəkənin yanında. Burda qarşı tərəfdə ikinci mərtəbəyə məxsus hamam otağıdır. Yenidən hamam otağının döşəməsi sistem quruluna yadıram. Burda isə yenə bir geniş yataq otağımız var. Dəyərləndizgərl nəzərinizə çatdıraq ki, yataq otağının içərisində bu otağa məxsus yenə bir hamam otağıdır. Bir də nəzərinizə çatdıraq ki, hər bir hamam otağında hörmətli sizlər gördüyünüz kimi havalandırma sistemi üçün xətt nəzərdə tutulubdur. Hamam otağının tavanı da bu da əlavə yenə bir yataq otağıdır. Burdan qarşı tərəfdən balkona çıxış qapıdır. Hörmətli izləyicilər, gördüyünüz kimi həqiqətən otaqlar kifayət qədər genişdir, ölçüləri. Bunun bir ölçüdür. Evin təmiri tam yüksək səviyyədə təmir olunubdur. Telefon nömrəmiz xatırladaq 050 704 9880 Bəhram Əhmərcəbədi. İzlədiyiniz üçün təşəkkür edirik.